Özümüzü və insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Psixoloq Aynur Qaremova növbəti suala cavablandırır. Yeni övladın olacağını uşağa necə açıqlamaq lazımdır? Əlbəttə ki, yeni övladın olacağını ana uşaqdan gözlədə bilbəs. Bu zamanla çox bariz bir şəkildə hər kəs tərəfindən görünən bir gerçəklikdir. Uşağa yavaş-yavaş buna alışdırmaq lazımdır. Onun təbii ki, müsbət yönlərini, onunla oynayacaq birisinin, onunla dost olacaq birisinin gələcəyin həyatımıza. Onun da bir zamanlar ana bətnində olduğunu və onu da səbirsizliklə gözlədiyini İndi isə sıranın bir başqasına gəldiyini bu şəkildə alıştırmaq olar. Bəzən uşağın şəkillərini göstərmək uşaq üçün faydalı ola bilər və bu barədə uşağın nələr gözlədiyini. Adətən uşaqlar gözləmədiyi şeylərdən qorxurlar, tədirgilik yaşayırlar. Ona görə onların nələr gözlədiyini, o necə olacağını, harda yatacağını, duracağını, onunla nələr paylaşıb paylaşmayacağını bu barədə uşaqla çox-çox danışaraq onu hazırlamaq lazımdır. thank <laughs> you